Və buraxılışımızın sonuncu xəbəri NAR Mobile'dan daha bir yeniliklə bağlıdır. Abunəçilər bundan sonra hətta təyyarədə olanda belə NAR Mobile'ın xidmətlərindən istifadə edə biləcəklər. Azərbaycanda 3G xidmətlərinin ilk provayderi olan Azerfon və Nokia-Siemens Network şirkəti BakuTel 2011 sərgisində iştirakına dair mətbuat konferansı keçirib. Şirkətin baş icraçı direktoru Jurgen Peetz Azerfonun yenilikləri barədə açıqlama verib. MDB ərazisində ilk dəfə olaraq təyyarələrdə geniş çeşidli mobil rabitə xidmətləri təqdim olub. 2012-ci ilin aprelindən etibarən AZAL-ın bütün sərnişinləri təyyarələrdə olarkən zəngidə və internetdən istifadə edə biləcəklər. Sonra sərgi salonuna daxil olan qonaqlar NAR Mobile-ın əldə etdiyi uğurlarla və yeniliklərlə tanış oldular. NAR Mobile-ın simaları Eldar Qasımov və Nigar Cəmalla xatirə şəkli çəkdirdilər. Daha sonra Nokia-Siemens Network şirkətinin mütəxəssisi qonaqlar üçün seminar təşkil etdi. Seminarda NAR Mobile-ın tətbiq etdiyi texnoloji yeniliklərdən söhbət açıldı. Bu qədər biz sizə günün əsas xəbərlərini çatdırdıq. Daim yeniləşən internet səhifəmizdən isə ən son xəbərləri izləməkdə davam edə bilərsiniz. Salamat qalın.